Baxaq, həba, yeni kərgədan və qarışqan görəcəksin. Cədvələ əsasən bütün uyğunsuzluqları müəyyən edin. Qafiyə quruluşu eyni olsa da, janrı eyni deyil. Demək, qafiyə quruluşu eyni olmalıdır, janrı, janrı nətər yazım, fərqli olmalıdır. Şunu belə yazım, c, fərqli. Fərqli, belə yazım, f. Mən ən çox rusca əlifbasından işlədiyimə. Qafqaz müsəlmanlarına xitab, bəli, məsnə formasındadır və Qafqaz müsəlmanlarına xitabının janrı nədir? Bunun janrı nədir? Kərgədan və qarışqa. Kərgədan və qarışqada təbii ki, biz qafiyə quruluşu eyni deyə bilmirik. Çünki o sərbəst şeirdir. Bunun qafiyə quruluşu eyni deyil, janrı təmsildir. Hə, bu nədir? Bu lirik əsərdir, lirik növdür. Kərgədan və qarışqa epik növdür. Hikmətin fəziləti yenə də epik növdür. İndi gəlin baxaq janrlarına. Hikmətin fəziləti janrı nədir? Hekayə janrındadır. Kərgədan və qarışqa nədir? Təmsil janrındadır. Bu isə Qafqaz müsəlmanlarına xitabda şeirdir, lirik növdədir. Onun tam olaraq qafiyə quruluşu var, sabit qafiyə quruluşu var. Götürürük orada. Dəqiqə mənimdir. Götürürük, hə. 2223-də şeyə baxın. Kərgədan və qarışqadan hər dəfə, bəli, kərgədan və qarışqa sərbəstə yazılıb. Baxdım elə. Vahid qafiyə quruluşu yoxdur kərgədan və qarışqada. Baxdım, düzdür. Onun vahid qafiyə quruluşu yoxdur. Hər dəfə əqrəblə çanaqlı bağadan yəqin ki, siz də qarışdırırsınız. Onların sadəcə qafiyəsini əzbərləmək lazımdır. Amma nə qədər də əzbərləsən yadda qalmır. Hikmətin fəziləti də təbii ki belə. Demək, burada nə aid deyil? Bunlar ikisi də məsnəvi şəklindədir. Bu da, bu da. Qafiyə quruluşu eynidir, janrları eyni deyil. Ona görə ikini seçirsən buradan. Çünki kərgədan və qarışqanın qafiyə quruluşu da fərqlidir. Janrı da, janrı eyni olması əsas deyil. Çünki qafiyə quruluşu artıq fərqlidirsə, bu eyni olmalıdır, fərqlidir. İkini götürdüm. Qafiyə quruluşu eyni olsa da vəzni eyni deyil. Yağış yağarkən, yağış yağarkən də baxaq, qafiyə quruluşu eyni olsa da burada məsnəvi şəklindədir qafiyə quruluşu. Vəzni nədir? Əruzda yazılır. Vaqifdə, vaqif hecada yazılır. Qafiyə quruluşu fərqlidir. Çünki tam məsnəvi formasında deyil. Yaralı uşağın dastanı bu da əruzdadır. Tam olaraq məsnəvi formasında yazılıb. Buradan da nəyə götürərəm? 5-i götürərəm. Cavabım nə olar? Cavab 2 və 5 olar. Bax, bu şəkildə davam edə bilərik. Sonra növbəti suala gələk. Bir dəqiqə gözləyin, müəllimlər. Hə, növbəti suala gələk. Hə, bir də burada dedim, demədim, Qafqaz müsəlmanlarının xitab məsnəvidir. Məsnəvi, bunu da demədim. Janrı məsnəvidir, unutdum onu. Onun janrı məsnəvi janrındadır. Bu məsnəvi idi, bu təmsil idi, bu da mənzum hekayə idi. Burada da bilirsiniz də, bu lirik şeirdir sadəcə. Burada da yaralı uşağın